Şanlı ordumuzun zəfər yürüşü ilə azad etdiyi yaşayış məntəqələri arasında Füzuli rayonunun Xatınbulaq və Qaradağlı kəndləri də var. Yurt yerlərinin işğaldan azad olunması həmin kəndlərin sakinlərinin böyük sevincinə səbəb olub. Baxşəliyevlər ailəsi də onlardan biridir. Sevincimin həddi buruğu yoxdur. Mən özüm Qarabağ müharibəsinin birinci Qarabağ müharibəsinin ikinci qrup Qarabağ əliyəm. 5 il müddətində hərbi döyüşçü olmuşam. Hər hazırda yenə də mən bu müharibəyə də getməyə hazıram. Yəni, böyük əhəmiyyətlə. Mən Azərbaycan ordusu ilə fəxr edirəm. Azərbaycan prezidenti ilə fəxr edirəm. Azərbaycan xalqının bu cür həmrəliyinə fəxr edirəm. Xatınbulaqda uşaqlıq xatirələrimi, yəni 13 yaş, 14 yaşa keçincə orada keçirmişəm mən o hissləri. Yəni Xatınbulaq ərazisi, bütün, nə bilim, o kəndin hər bir sahəsi, hər bir, nə bilim, yerləri hamısı mənim xatirəmdədir. Uzun illərdir köçkün həyatı yaşayan Xatınbulaq və Qaradağlı kəndinin sakinləri doğma yurtlarına qayıdacaqları günü səbirsizliklə gözləyirlər. Mən özüm Qaradağlı kəndində anadan olmuşam. Füzuli rayonunun Qaradağlı kənd sakiniyəm. Mən 17 il yaşamışam öz kəndimdə. Ondan sonra ermənilər bizi qaçqın eləyib. 91-ci ildə öz kəndimizdən çıxmışıq. Dünən kəndimizin, torpaqlarımızın azad olunmağını eşidəndə hansı his keçirdiyimi deyə bilmirəm. Yəni o hisslərimi sözlə ifadə eləyə bilmirəm. Bir onu biləm ki, mən sevindiyimdən ağladım. Ki şükür qismətdə bir də o yerləri görmək varmış. Mənim atamın qəbri orada qalıb. 8 yaşında itirdiyim atamın qəbri. Mən ən əvvəl birinci ora getmək istəyirəm. Atamın qəbrini ziyarət eləmək istəyirəm. Bizim uşaqlarımız, körpələrimiz oranı görmüyübdü. Biz həmişə onlara ora haqqında danışırdıq. Nəsə onlara nağıl kimi gəlirdi. Elə bil biz onlara nağıl danışırıq. İndi şükür ki, onlar gedib o torpaqları yenidən görəcəkdilər. Gülşən Əkbərova, Nail Babayev, Aydın Yavər, Azərtac, İmişli.